ABŞ Prezidenti Joe Biden Ukraynaya növbəti yardım paketini imzalayıb. Yeni Avaz.com xəbər verir ki, bu barədə Ağ Ev məlumat yayıb. Yeni paketdə digər məsələlərlə yanaşı Ukraynaya humanitar, hərbi və iqtisadi yardım üçün 13,6 milyard dolların ayrılması nəzərdə tutur. Bu qanun layihəsi Rusiyanın Ukraynaya təcavüzünə və onun qonşu ölkələr üçün nəticələrinə cavab vermək üçün tarixi 13,6 milyard dollar məbləğində maliyyə vəsaitinə ehtiva edir. Biz Ukraynadakı bu böhrana qətiyyətlə cavab verməyə davam edəcəyik deyə Biden Ağ Evdə imzalanma mərasimində qeyd edib. 2022-ci il üzrə Qurban Bayramının tarixi açıqlanıb. Ölkə az xəbər verir ki, bu barədə Qafqaz Müsəlmanları İdarəsinin sədri Allah Şükür Paşazadənin 2022-ci il üzrə miladi təqvimlə bağlı paylaşımında bildirilib. Qeyd olunub ki, gələn il Qurban Bayramı iyulun 9-10-da keçiriləcək.